بسم الله الرحمن الرحيم. اللهم وفر فيه حظي من بركاتي وسهل سبيلي إلى خيراتي ولا تحرمني قبول حسناتي يا هاديا إلى الحق المبين برحمتك يا أرحم الراحمين. مبارك رمضان ayının 19. gününün duası. İlahi, bu ayın bərəkətlərindən mənim qismətimi artıq et. Bu ayda xeyir əməllərin yolunu mənim üçün asanlaşdır. Məni bu ayın yaxşı əməllərinin qəbulundan məhrum etmə. Ey aşkar həqiqətə doğru hidayət edən!